Normal bədən hərarəti 36,6 dərəcə deyil, vicdanı olan həkimlər üzr istəməlidirlər. Bu sözləri Ukraynalı alim, həkim, biofizik və neurofizioloq Valeri Mirgorovski deyib. Onun sözlərinə görə vicdanı olan həkimlər yalan məlumata görə özlərini cəzalandırmalıdırlar. 36,6 həkimin dediyinə görə normal insan hərarəti deyil. Çünki bütün vərəm xəstələri gecə saat 3-4 arası 36,6 qızdırmada olur. Sağlam insanlarda isə bədən hərarəti 35,2-dən yuxarı qalxmamalıdır. Doktor deyir ki, Valeri Lobanovski Dinamo Kiyev futbolçularının hərarətinin yoxlanılmasına icazə verəndə, səhər saat 4-də əksəriyyət futbolçularda hərarət 34,5 olub. Futbolçular isə bildiyimiz kimi sağlam insanlardır, daim hərəkətdədirlər, qaçırlar və bir çox insanlardan sağlamdılar, deyə professor bildirib. Onların heç birinin bədən hərarəti 35,2 dərəcədən yuxarı deyildi. Xatırladaq ki, bir çox elmi mənbələr insanın normal bədən temperaturunun 36,4 dərəcədən 37,6 dərəcəyə qədər, qoltuq altında ölçüləndə isə 37 dərəcəyə qədər norma qəbul edilir. Xəstə olmayanda bədən temperaturunuzu ölçürsünüzmü? Normal bədən temperaturunuz nə qədərdir?